Riyadasız Sabunçu rayonu Ramana qəsəbəsində bugün şəhid ailələrinə və qazi ailələrinə daha 50 mənzil verilir. Elə biz də buna görə Ramana qəsəbəsinə gəlmişik və qeyd edim ki, bu ilin sonuna dək bu kateqoriyada olan şəxslərdən 3000 ədəkinin mənzillə və fərdi evlə təmin olması nəzərdə tutulur. Elə hazırda mənim yanımda Sosial Xidmətlər Agentliyinin sədri Vüqar Behbudov var. Xoş gördük Vüqar müəllim. Vüqar müəllim, proses hazırda hansı yerdədir və bundan sonra agentlik tərəfindən hansı işlər görüləcək şəhid ailələri və qazi ailələri üçün? Qeyd elədiniz, cənab prezidentin sərəncamına uyğun olaraq nazirlik tərəfindən Qarabağ mənzil növbəsində olan Qarabağ müharibəsi əhli və şəhid ailələri mənzillərlə təmin olunur. Bugün növbəti 50 nəfər bu kateqoriyadan şəxslər mənzillərlə təmin olunur. Həm Bakı şəhər Sabunçu rayonunda qeyd edilmiş qəsəbədə, həmçinin də Ümid qəsəbəsində mənzillərlə təmin olunacaqlar. Bugünə dək 500 ədək 470 adam bu kateqoriyadan şəxslər mənzillərlə təmin olunub. İlin sonuna dək qeyd edilmiş 3000 ədək bu kateqoriyadan şəxslər mənzillərlə fərdi evlərlə təmin olunacaq. Fərdi evlərin də tikintisinə yaxın vaxtlarda başlanılacaq. Sərəncam çərçivəsində cənab prezidentin sərəncamı yanvarın 25-inə verdiyi sərəncam çərçivəsində ümumilikdə 11 min nəfərin mənzillərlə və fərdi evlərlə təminatı nəzərdə tutulub 2021-2025-ci illərdə. Çox sağ olun Vüqar müəllim, ətraflı məlumata verə. Qeyd edim ki, müsahibim Sosial Xidmətlər Agentliyinin sədri Vüqar Behbudov idi. O bizə şəhid və qazi ailələrinə nə qədər mənzil təmin olunacaq bu barədə ətraflı məlumat verdi. Qeyd edim ki, bugün daha 50 mənzil şəhid və qazi ailələrinə Ramana qəsəbəsində təqdim olundu. Mənim hələlik çatdıracaqlarım bu qədər. Sizsə ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə mütləq şəkildə Real TV-nin efirini izləməkdə qalın.